İrandakı vəziyyətə dönmək istəyirəm. İran İslam Cumhuriyyəti adı altında bu günləri bir fəlakət dövrü yaşadan bir rejim ki, həqiqətən də heç bir millət bu dərdi özü ilə daşıya bilməz. İndiki, yəni millətin mövcud dərdi. Çox yaxşı başa düşürük. Yəni bir də düşünməsin, fikirləşməsin ki, biz burada oturmuşuq, İrandakı olub bitənlərdən xəbərsiz yox. Xəbərimiz var, nələr keçir, millət nə çəkir və rejim nə iş görür. Hamısından xəbərimiz var. Sadəcə, çünki o dərdin içində sizsiz, o dərdi siz yaşayırsınız, siz daha bizdən, yəni bu məsələyə agahsınız. Biz teori olaraq, yəni bilsək, öyrənsək də, amma onu yaşamaq ayrı bir şeydir. Onu siz yaşayırsınız, o dərdin ki, kaşı yaşamazdınız. Çox böyük bir fəlakətdir. Gündə hərə bir açıqlama verir. Ruhanın mavini deyir ki, biz dərədən, yəni bir İranı dərədən çəkib gətirmişik 10 pillə yuxarı. İsaq Cahangirdin mavinin, Cumhurbaşqanının birinci mavininin söhbətidir. Amma hara gətirmisən, hansı 10 pillə yuxarı gətirmisən, neynəmsən bu xalqa millətə? Təvərrümü də deyirdi, bahalığı da deyirdi ki, nə bilim, filan yerdən filan yerə gətirdik. Amma biz bir gün baxıb görürük ki, təvərrüm get-gedə daha da yəni artmaqdadır, daha da çoxalmaqdadır. Yəni bu bahalıq. Yəni bunlar sadəcə kəlmələrlə oynayırlar. Həftədə bir dəfə məmurları gəlir, özü bir tərəfdən məmuru, bir tərəfdən bir açıqlama verir. Nə bilim, Əhməd Nicadın 8 il viran qoyduğu bir məmləkəti biz gətirmişik yavaş-yavaş, indi onu biz özünə qaytarırıq filan. Əhməd Nicad da o dövründə də o da başqa bir söz deyil. O da başlayırdı ki, məsələn, Xatəminin viran qoyduğu məmləkəti mən elə elədim, filan elədim. İndi də bu, yəni bu silsilə bunlar oyunlardır ki, bir-birləri ilə oynayırlar, sözlərlə, kəlmələrlə oynayırlar. Millətin qaydına qalan yoxdur. Millətin vəziyyətinə yiyə duran, sahib duran yox. Özləri elan edir ki, və yaxlarda mən dedim, zindanlar məmləkətidir. Hardan gəlib bu zindanlar? Niyə bu qədər ölkədə, məmləkətdə zindanı var? Səbəbləri var. Özlər əksəriyyəti kriminal, yəni o cinayət xarakterli məsələlərə görə. Onun pulunu alır, vermir, onun başına böhk qoyur, onun çəkini, nə bilim, bərgəşt vurur, mağazalara girirlər, yol kəsirlər, cib kəsirlər, bir-birlərindən dalaşırlar, o onu öldürür, bu bunu öldürür. Yəni, bütün bunların hamısı iqtisad, yəni 90% iqtisad zəmində baş verən hadisələr, olaylardır. İndi biz o siyasi zindanlərlə işimiz yox. Yəni, belə götürəndə siyasi zindanların yəni sayı o qədər də deyil. Əsas, yəni bu kriminal zəmində baş verənlərdir ki, özləridir, deyir, dünyada 10 ölkə içində birinci yerdədir ki, bunların zindanları var. İqtisad müqaviməti adı altında, yəni milləti bu cür ağır bir şəraitdə, ağır bir vəziyyətdə yaşadırlar. Millətin də bir səbri var, bir hövsələsi var. O səbr, hövsələ təbii ki, çoxdan qırılıb, çoxdan dağılıb. İndi bir iddə insanlar var, o kiçik yerlərdə, nə bilim, hamı bir-birini tanıyır, bir-birinə hörmət eləyir, izzət eləyir. Bunları çıxmaq şərti ilə, yəni gəlginə böyük şəhərlərdə heç kim heç kimə cavabdeh deyil. Kim nə gəlir, yəni qapaz deyir, aparır. Fərq eləməz. Balaca, yəni kontrolu əldən verəsən insanların cibinə, nə bilim, xanımların çantasına filan və yaxud bankidən çıxan da görürsən ki, gözləyirlər, motor savarlar filan, indi pul var, yoxdur filan, zorla çantasını sürüb deyib götürüb aparırlar. Yəni, bu vəziyyəti, bu şəraiti rejim özü yaradıb. Dedim, artıq yəni, bu məsələ ilə bağlı əvvəllər nə bilim, bıçaqla, filanla bir təhdidlər olsaydı filan, indi artıq silahla atəş açılır.
mağazalara girirlər silahla. Silahla yolu kəsirlər, maşınlar insanların əlindən alırlar, uğurlayıb aparırlar. Silahla banklərə girirlər, banklar yarırlar. Bu hələ İran üçün, İranın indiki durumu üçün, vəziyyəti üçün çox ən yaxşı günlərdən hesab oluna bilər. Təəssüflər olsun ki, bu qarşıdan gələn aylarda vəziyyət get-gedə də ağırlaşacaq. Çünki dedim, təhrimlər nəinki qaldırılmadı, kongredə belə bir qərar veriblər ki, ağır daha ağır təhrimlər İrana tətbiq eləyələr. Bu, əgər belə olsa, yəni bunu bacarsalar, bu həm də eyni zamanda danışıqların pozulması yəni deməkdir. Digər tərəfdən Rusiya da təhdid elədi. Əgər yəni Amerikanı ki, əgər yəni ruslara təhrimlər qoysalar, onları daha da təhrim çoxaltsalar, bu müzakirə ki davam edir, o müzakirələr dayana bilər. Rusiya digər tərəfdən yəni bu təhdidə də əl atdı. Yəni mən buna icazə verməyəcəm, qoymayacağım ki, bu müzakirələr baş tutsun. Yəni bir sıra o görüntülər var, o görüntülər göstərir ki, bəli, həqiqətən də bu müzakirələrdə nələrsə baş verə bilər. Ən önəmlisi dedim, kongrenin təhrimləridir ki, bunlar yeşdilliklə deyirlər ki, mütləq bir çox ağır bir təhrimlər İrana tətbiq edəcəyik. Yəni bu müzakirələr də baş tutmasa artıq, ona görə mən deyirəm ki, 2015-ci il daha qanlı qadalı bir illərə çevrilə bilər. İranda pulların, tümənin dəyəri daha da düşəcək, dolar daha da yüksək, yəni yüksəklərə qalxacaq. Yəni iqtisadiyyatın nəticəsində daxili hərc-mərci baş verə bilər və belə bir vəziyyətdə təbii ki, İran istər-istəməz bir müharibələrə əl atacaq, harasa bir savaş elan eləyə bilər ki, o daxildəki yəni stabilliyi qorusun, saxlasın ki, biz cəng zamanındayıq, müharibə vaxtındayıq, filanıq. Belə bir şəraitdə olmaz. Yəni, bunlar da istisna deyil. Yəni. Bu, və eyni zamanda dedim, yəni, əgər İran bir qədər daha ağıllı, daha məntiqli davranarsa, yəni bugünkü istəyindən bir qədər də geri gedərsə, təbii ki, yəni o da ölkənin hər halda Cumhurbaşqanlığı kongrəndə razı salar ki, daha siz nə istəyirsiniz? Yəni, söhbət atom bombunu məhdudlaşdırmaqdır, bu, biz bunu edirik. Və vəziyyət yəni dəyişə də bilər. Ki, bu vəziyyətin, bu durumun dəyişməsi ehtimalı çox-çox azdır. Amma müzakirələrin baş tutmaması, kongrənin təhrimlərinin daha da çoxaltması, Rusiya digər tərəfdən bu məsələyə əngəl törətməsi filan, bu məsələ daha güclü görünür. Yəni, biz heç nə deyə bilmərik, ehtimallardır bunlar. Amma bu daha biraz güclü görünür ki, bu ehtimallar var. Siz təsəvvür eləyin ki, məmləkətdə 10 milyon dövlət İran dövlətinin açıqlamasıdır. Bu bizim açıqlama deyir. 10 milyon pərvəndə hal-hazırda Qüvvəyə Qəzaiyyədədir. 10 milyon, bunlar cinayi pərvəndələrdir. Siz təsəvvür edin ki, bunların hamısında əsas səbəbi təhrimlərdir. 10 milyon, 1 milyon da döyür. Hətta 1 milyon özü çox-çox, yəni 1.75 milyonluq bir ölkədə, məmləkətdə çox böyük bir rəqəmdir. Amma 10 milyon pərvəndə hal-hazırda Qüvvəyə Qəzaiyyədə 3 milyon yarım pərvəndə şurayı həll ixtilafda, 5 milyon yarım pərvəndə isə prokurorluqdadır, dad qüstərdədir. Yəni, Cumhurbaşqanının Mavinin verici bilgiyə əsasən, məlumata əsasən, hər ailədə 4 nəfər bu məsələ ilə dərgir olanda məmləkətdə 40 milyon cinayi pərvəndə var. Yenə təkrar edirəm, bu rəqəm Yunas TV-nin rəqəmidir. Mənim də rəqəmidir, dövlətin özünün açıqlamasıdır. Eləyə bilərsiniz, bütün saytlarda da oxuya bilərsiniz. Yəni, hesab edir ki, hər bir ailədə əgər üstə-üstə 4 nəfər olanda ki, yəni birbaşa əlaqəsi var da o cinayi pərvəndələrlə.
Yəni işinə təsir qoyur, nə bilim, pərvəndənin dalına düşür, zindana gedir, ya dədəsinin, ya qardaşının dalıca falan. Yəni bir növ bu pərvəndənin içində dərgirdilər. Bunları hesablayır, deyir ki, məmləkətdə 75 milyonluq bir məmləkətdə 40 milyon insan yəni cinayət pərvəndəsi ilə məşğuldur. Bunların müxtəlif forması var. Dedim, adam öldürməsi var, adi küçə davadalaşı var, pul oğurlaması var, bank yarması var, çek bərgəşdi var. Məişət zəmində falan baş verən olaylar və hadisələrdir. 40 milyon, siz təsəvvür edirsiniz? 75 milyon, bunu hesab eləyəndə bir 5-10 milyonu qocadır artıq. Yəni, o pensiyadadılar, yəni bazı şəxslədilər əllərində məmləkət üçün bir iş artıq görə bilmirlər. Bir 5-10 milyon bunları hesab eləyəndə uşaq var. Bir neçə milyon da məktəblilər var ki, yəni bu hesabla bunları çıxmaq şərtindən məmləkətin, ölkənin aktiv adamları ki, ölkə üçün iş görə bilər, enerji sərf eləyə bilər, bunların demək olar 100%-ü cinayət pərvəndə ilə məşğuldur. Əlləri yəni bu işdədir. Ya zindandadılar, ya zindan gözləyirlər, ya zindan verəcəklər, ya nə bilim, məhkəmə qərarını gözləyirlər, ya cərimələniblər, ya cərimə olublar. Siz təsəvvür edin ki, İran İslam rejimi, nəft mərkəzi, dünyaya nəft istixrac edən, nəft satan, bir ölkədə, bir məmləkətdə, özdə ərazi baxımından, böyük ərazisi olan, kənd təsərrüfatı, yəni keşavərsi fəsli olan hətta. İndi bugün get Xuzistanda yaydır. Yəni yayda, məsələn Azərbaycanda çıxan meyvələr, tərəvəzlər filan, ki qışdır, imkanı yoxdur hal-hazırda, get Xuzistanda eyni meyvə tərəvəz əkilir. Yəni ab-hava, iqlim baxımından da əlverişli bir ölkə, bir məmləkət ki, orada hər iş etmək mümkündür. Bəs niyə belə bir ölkədə, belə bir məmləkətdə 40 milyon insanlar cinayət işinə cəlb olunur? Yəni, təbii ki, bunun başında duran, bunun məsulu dövlətdir, bunun məsulu millətdir. Dövlətin ürzəsi yoxdur. Dövlətin başında duranlar oğrudurlar. Ölkənin, məmləkətin pullarını, paralarını çapırlar. Talan eləyirlər, uğurlayırlar. Monopoliya ayaq tutub yeriyir. Yəni, gündə karxanədir ki, bağlanır. Gündə etisablardır ki, davam eləyir. Yəni, Cahangiri Cumhurbaşqanının birinci müavini deyir ki, əgər lazım gəlsə, biz 35 dolarla məmləkəti idarə edəcəyik. Düz deyir. Yap 15 dolarla da idarə edə bilərlər. Amma nə cür idarə etmək? Oturasan sən ofisində və yaxud biri də karməndilərin karı gələ, yazasız, pozasız, filan, bəhmən, öz işiz görəsiz, sizin çünki əl uzun altındadır, öz maaşınızı da, öz ətrafınıza filan, verəsiz filan və təsəvvür eləyəsiz ki, məmləkət idarə edirsiniz. Belə bəl eləmək olar. Yəni, dövlət büdcəsinə deyir. Yəni, nəftin qiymətinin hər barildə 35 dolar da deyir. Əgər qərar olsa ki, biz bu qiymətə nəft düşə, biz ölkəni, məmləkəti idarə edəcəyik. Bu, bunun məntiqi. Bu, ruhani dövlətinin, bugünkü dövlət ki, dövləti tədbir və ümiddir, söz verib və bugünə qədər də bir dənə verici sözlərin heç birisinə də icra edə bilməyib, gəlir onun birinci mavində də millətə dedici söz bu. Məntiqsiz, məsuliyyətsiz. Amma orada nə qədər işçi var, nə qədər karməndi var, nə qədər müəllim var, polisi var, nizam intizamı var, ərteşi var, filanı filanı. Millətin özünün yaranələr var filan. Bu yaranələr 45, yəni 1000 tümən. Necə dolacaq, necə veriləcək? Qiymət, get-gedə nəftin qiyməti dünya bazarında düşür aşağı. Halbuki bunlar 94-cü il büdcəsini 72 dolarla təsdiqləyiblər. Hal-hazırda 60-ın altındadır. Yəni qiymətlər. Yəni
bilmiş olun ki, bu böhran getgədə böyüyəcək. Onu mən demək istəyirəm. Nə qədər bunlar gəlib elan eləsələr, biz kontrola almışıq, nə bilim, təvərrümü o iki nirxidən bir nirxiyə indirmişik filan ki, bugün yenə elan elədilər ki, iki nirxi oldu. Yəni, iki rəqəmli. Bu o deməkdir ki, iki rəqəmli, ondan yuxarı. İndi siz təsəvvür edin. Bu məmləkətin sahibləri, bu oğrular, özlərini düşünən, ətraflarını düşünən, bunlar millət vecinə deyir. Bunlar millət adında İranda bir anlayış yoxdur. Geri gələndə də deyirlər, bəzi millət vəkilləri deyirlər, məclisdə deyir. Deyir ki, məmləkətin hərbisi, sənayesi, güclənməsi filan millətin rifahından daha önəmlidir. Halbuki dünyanın heç yerində belə bir məntiq yox. Əvvəl millətin rifahı, pulun, paron, gəlirin varsa, eləyə bilərsən onun müqabilində, bəli, silahı da gəlişdirəsən, məmləkətin hərbisini də gücləndirəsən filan, bu normaldır. Amma sən milləti ad saxla, 4 dənə muşəkin məsafəsini uzatmaq üçün nədir ki, mən İsraili yer üzündən siləcəm, orada İsrail kef eləsin, İsrail xalqı milləti kef eləsin, rifahda yaşasın, kefdə yaşasın, özünün də yüzlərlə, yəni, kulağa ki, həstəyi, yəni o nüvə başlığı daşıyan atom bombları. Ki, çox yox, bir 5 dənəsini gətirib İrana atsa, onun bütün mərkəzdə hər bir şeylərini məhv elər. Oturublar orada, əllərini atıblar qulağın diblərinə, 36 ildir deyir İsraili məhv eləyəcək. Nədir ki, Xumeyni deyib ki, bu Quddəyə sərətanıdır. Bu gərək İsrail yer üzündən silinə. Çünki bir bazardır. Onlar da ondan yaşayır. Onların da bazarı odur. Onların ayrı bir işi gücü yoxdur. Ki, İsrail bunlara neyini? Əvəzin ki, gedə məmləkətin düzəldə, əvəzin ki, gedə bu təhrimləri aradan qaldıra, əvəzin ki, nəftin satışı ilə məşğul olan, əvəzin ki, sənayesini genişləndirə. Oturub 36 ildir bunlar hakimiyyətə gələndən İsraili məhv eləyir, İsrail də get-gedə inkişaf eləyir. Get-gedə güclənir, daha da modern silahlara əl atır, daha da gözəl, yəni şəhərlər, yerlər, beş deliyiblər. O səhralıq ki, orada siz gedin, baxın, bu videolar var, bu internet imkan verir. Gedin, baxın, görün, o Ərəb səhralığında bunlar nələr eləyib. Mən ara sıra belə bu internetdən istifadə eləyib, onların şəhərlərinə, filanlarına baxıram. Həqiqi bir behişt yaradıblar. Onlar yaşayırlar. Onlar oranın milləti heç bilmir ki, İranda 36 ildir belə bir söz, fikir danışırlar. Onların milləti öz kefindədir. Bu dövlətlər arası, yəni bunlar, bu ki, İrandır. İranın xalqını, millətini bundan məşğul eləyib ki, İsrail, Yahudu sənin düşmənindir. Axmaq, yəni fikir, təfəkkür. Öz də izah eləyə bilmir ki, nə düşmənçilikdir, niyə? Nəyə görə düşməndir? Əgər ərəblərin təəssübünü çəkir, fələstinlilərin təəssübünü çəkir, orada Səudiyyə Ərəbistan var, nə bilim, Ordon var, Qətar var, Libiv var, Afrika ölkələri, Ərəb ölkələri var. Öz qitələrdə orada güclü-güclü, yəni Ərəb ölkələri var. Qoy, özlər münaqişələrini həll eləsinlər. Bunlar niyə qollarını sırmayıb düşüb qabağa? Çünki dedim, yəni bu olmasa bu rejim yaşaya bilməz. Bu mollalar vücudu lazımsızdır. Bunlara ehtiyac yoxdur. Millət də deyər ki, sizə, yəni, bizim bir ehtiyacımız yox. Onun üçün 40 milyon pərvəndə bir ölkədə, bir məmləkətdə elə məhz bu tipli təfəkkürlərin nəticəsidir. Sən gedərsən, ölkənin pulunu, parasını Hizbullaha paylarsan, Həmasa verərsən, ayrı-ayrı yerlərdə aparıb xərc elərsən və milləti ağır fəlakət bir vəziyyətə yaşama salarsan, bugün xəstəxanonda dərman tapılmaz, bugün cərrahın baş götürüb qaçar, bugün pərəstarların ölkəni tərk elər. Kimin əli çatır, İrandan qaçır, İranı tərk edir. Hər kimin əlinə balaca bir fürsət düşür, gəlir ölkəni tərk edir. Gəlir Avropada, Amerikada rahat, yəni deyir, bir dəfə dünyaya gəlmişəm, mən rahat yaşamaq istəyirəm. Amma məsələnin həlli yolu bu da deyir.
Yəni qaçıb məsuliyyətdən qaçmaq, can qurtarmaq, bəs o ölkə, o məmləkət, onun daxil, onun içərisində o qalanlar, öz haqqını, hüququnu bilməyənlər, sözünü deyə bilməyənlər. ...8 milyon yenə də deyirəm, bu Yunus Tevinin rəqəmidir. İran dövlətinin, daxil işlər nazirinin, vizarət keşiflərin verdiyi bir rəqəmdir. 8 milyon gecəqondu var. 8 milyon. Bilirsiniz, Quzey Azərbaycan bölücə bir məmləkəti, bölücə bir cəmiyyət. Yəni, onun qədər bir cəmiyyət İranda gecəqonduda yaşayırlar. Yəni, evi eşiği olmayanlar, o dəmirdən özlərinə dörd divar çəkənlər, üstünə, nə bilim, təlisdən, naylondan, bir şeydən atanlar, ki bilirsiniz də, bunların daxildir, nə istiliyi var, nə hamamı var, nə suyu var, bunlar heç bir şey yoxdur. Gecə qondularda belə bir şey yoxdur. Yəni, bunlar dövlət üçün qanunsuzdur. Haransa gedirlər, qomaralayırlar, tökürlər, yığılırlar orada kütləvi bir şəkildə. Özləri üçün məhəllələr düzəldirlər filan. Behdaşt yox, imkanat yox, mərizlik bidad edir, yəni xəstəlik. İDS, yəni ümumiyyətlə İranda tuğyan edir, xəbəriz olsun. 8 milyon, bu rəqəm çox-çox böyük rəqəmdir, çox-çox böyük rəqəmdir. Biri 20 min, 15 min olsa demək olar, yəni, amma 8 milyon, bunlar hardan gəlir, bunlar göydən gəlməyib. Bunlar o yerlərdən ki, bunlar heç bir şeylər, hər bir şeylərini itiriblər, xərabiyyət çevriliblər, kəndi başına buraxıb gəliblər, Təbriz ətrafında, Tehran ətrafında, nə bilim, Ərdəbil ətrafında, orada, burada özlərinə bir dalda canaq düzəsinlər ki, uşaqlar, onların uşaqları var, o uşaqlar soyuqda, onlar necə böyüyür, onlar nə olacaq, təhsil yox, qeydiyyata almırlar, məktəb yox. Kimdir buna cavab deyə? Kimdir bu, hələ bu karton üstündə sayını özləri 4000 dedi, təkcə qadın, o xanımlar, bu qışda bunlar, kimdir cavab deyə bunlara? Hardan gəliblər? Bu 8 milyon hardan qaçıb gəlib? Urmi gölün ətrafından, bəli. Gördünüz bir dənə videoda Yunus TV keçən dəfə Əhməd bəyin söhbət eləyirdi haqqında bir video da yaydı. Ki necə xarabalığa çevrilib. Hər yer duz. Bir dənə bitki yox. Su yox. Yaşayış yox. Başlarını götürürlər. Hara gəldi? Təbriz, Tehran. Artıq o bağlarda qırılır. Ora gedəndən sonra bilirsiniz, yəni böyük şəhərlərdə ailə bağları qırılır. Hərə bir tərəfdə, yəni bir təhər başın girəlir, su istifadəçilər ortalıqda. Məvad müxəddirə cəlb eləyirlər, min cür yəni fəsada, fəhşiyə cəlb eləyirlər. Bir dənə ailəni tamamilə kökündən dağıdırlar. Yəni, əgər dövlət səviyyəsində qarşısına qoyub Urmi gölünü qurutmasaydılar, o Urmi gölünün ətrafında bir nəfər də köç eləməzdi. Bir adam. Ruhani özü elan elədi, dedi, 20 milyon o ətrafdan adam köçəcək. Yəni, bugün əgər 8 milyon rəqəm verilibsə, təəccüb etmək lazımdır. Hələ deməli, bunun qalanı var. Hələ bunun bir 12 milyonu da hazırlaşır yavaş-yavaş. Çünki o əhatə ki, genəldi, çoxaldı, duzlar, o duzlar daha da ətraflara səpələndi. Bu, böyük bir fəlakətin davamı hələ sonradır. Və bu, istər-istəməz cinayətin sayını çoxaldacaq, istər-istəməz yəni fəsadın sayını çoxaldacaq, zindanların saylarını çoxaldacaq, edamların saylarını çoxaldacaq. Və biz heç də təəccübüldür, əgər 40 milyon insan bugün cinayi pərvəndəsi varsa, kriminal, yəni dosyalara
malikdirlərsə, siz təsəvvür edin ki, bu ölkə, bu məmləkət orada yaşamaq nə qədər böyük bir faciədir. Biz sadəcə acıyırıq bu məsələyə, təəssüf eləyirik bu məsələyə. Ayrı əlimizdən gələn bir şey yox. Əlimizdən gələn budur ki, bu bilgiləri, məlumatları sizə verək. Onlar desələr də açıqlasalar da üzərindən elə-belə ötəri, yəni deyib keçirlər və yaxud qarşı tərəf o birisini susturur. Danışma, dinmə, məmləkəti ixtişaşa çəkirsən, inqilabdan münhərif olmuşsan. Və Xamenei də çox rahat çəkinə gəlir, danışır, deyir ki, ölkədə, məmləkətdə 100% hamı inqilabidir. 100% deyir məmləkətdə. Var deyir, bir də bir qrup ola bilsin, bir qrup özdə. Bir qrup xası deyir, ola bilər ki, ayrı bir şeytanı fikirlədilər filan. Amma məmləkət inqilabın yanındadır, inqilabı dayaqdır. Bu da inqilabın töhvəsi. 36 il sonra əvəzin ki, inkişaf eləyə, çünki dünya inkişaf eləyir. Modern bir dünya dedindir, çox-çox modern həqiqətən bir dünya var. Hər cəhətdən, hər sahədən dünya inkişaf eləyir. İnsanların iqtisadiyyatı gəlişir, insanların gəliri çoxalır, insanlar özünə inamı daha çoxalır. İşsizliyin getcədə kökü daha da yəni kəsilir. İmkansızlığı Avropanı deyir, götürün məsələn. Hətta iş tapmayanlara sosial rifahı var, pul verir, para verir. Onu qoymur, yəni möhtac olsun, ev pulusunu verir, yemək pulusunu verir ən azından. Belə bir dünyada İran get-gedə gerilir. Bunun, mən dedim, bunun əsas səbəbi bu məmləkətin başında duranlardır, bu məmləkətin idarə edənlərdir. Çünki hamısı oğrudurlar. Millətin pulunu oğurlayırlar, millətin beytulmalı, yəni bunlar mənimsəyirlər, yeyirlər. O aparıb o nəzir töhtüyünüz qutular ki var, boş-boş yəni yerlərə pullarınızı tökürsüz, atırsız. Həmin o pullara belə rəhm eləmirlər. Hamısı bu mollaların cibində, ətraflarında oğlanları, hamısında uşaqları xaricdə dərs oxuyur. Ya xaricdə yaşayırlar, ya xaricdə təhsil alırlar. Bunu bilmiş olun. İranda istisnasız. Hamı bütün o mollaların, bütün imkanı olanların nə ilə oxutdurur? O oğurladığı pullarla. O sizi adam hesab eləməyib. Təşviq eləyir ki, gedin cəmarana, ora, bura, nə bilim, hardasa ziyarətgahlar var, yol ağzında filan, bir dənə qutu qoyublar, nəzir qoyublar. O pulların hamısını imam cümələr, ətrafları alırlar, verirlər evladlarına, gəlib xaricdə keflə. Yaşayırlar, oxuyurlar, yeri gələndə deş qayıtmırlar, qalırlar, qoşulurlar, yəni bir sivil bir cəmiyyətə. Müasir bir dünyada həyatlarını yəni yaşayırlar, ara sıra da dədələr də gəlir, gedir. Bəs zərb altında qalan millət, o millət ki, təəssüflər olsun ki, bu günləri zəifdir, səsi heç yerə çıxmır. Səsini çıxarda bilmir. O millət ki, ittihadını, o həlqi ittihad ki var, onu qırıb bir yerə toplana bilmir. Cəmiyyət olaraq, yəni özünü buruza verə bilmir. Çünki mən dedim, hər kəs də bilir, dünyada əgər kiçik, ən kiçik bir olay baş verəndə cəmiyyət ayağa qalxır. Elə nümunəsi Amerikada hələ yenə də davam edir. Missouri əyalətində bir polis bir dənə qaranı vurdu. Nə qədər 50-dən çox şəhərlər ayağa qalxdılar. O söhbət onda da öründü. Kim haqlıdır, kim haqsızdır. Odur ki, millətin reaksiyasıdır. Millət hər zaman səhnədə olmalıdır. Amma göl quruyur, edamların sayı çoxalır, məvad müxəddir, tüğyan edir. Tümənin dəyəri sürətlə düşür aşağı, işsizlik, filan, filan. O qədər problemlərin içində bir adam bu günləri məsələyə reaksiya vermir. Yəni, çıxasan, bir millət olaraq çıxasan, haqqı istəyəsən və əgər çıxılmasa, deyilməsə, istənilməsə, o məsullar heç vaxt, heç zaman
indi ki apardıqları siyasətlərindən geri dönməyəcəklər. Əksinə, düşünəcəklər ki, millət də quzu kimi yatışıb, biraz da çox yiyə, biraz da çox uğurra. Siz elə bilirsiniz, Ruhani uğurdu, Ruhani, o qədər Ruhani indi pulları yiyib. Əhməd Nicad hara getdi, ildə, illik gəliri 120, bəzən 135 milyard dolar nəftən satış, 8 il. Hardadır bu pullar? Hardadır Əhməd Nicad adına danışqah açır? Hansı pulla açır? İndi bilirsiniz, o nə qədər pullar yiyib? Və yaxud onun ətrafında olanlar? Çünki məmləkət oğurluq təməli oğurluq üzərində qurulub. Ona görə ki, sahibi yoxdur. Məmləkətin sahibi olmayanda çapallar, yiyərlər, dağıdarlar. Bugün məmləkətin sahibi yoxdur. Hər bir məmləkət dünyada normal məmləkətin sahibi onun millətidir. Baxıb görəndə dövlət sızığından çıxır, o saat səhniyə gəlir. Bilmirəm, bu Macaristan idi, Bolqaristan idi. Ölkələrin hansında bir internet olayı oldu. Yüz minlərlə insanlar töküldü xiyabana və dövləti oturtdular yerində. Yəni, qaldırmaq istəyirdilər ya qiyməti çoxaltmaq istəyirdilər, internet qiyməti. Töküldülər yüz minlərlə insanlar. Axırda gəldi dövlət çıxış elədi və dedi ki, heç bir dəyişikliklər olmayacaq. Yəni, buna millət deyərlər. Millət, ölkənin sahibi millət. Dövlət onun başında duranlar gəldi gedərlərdir. Amma bugün İran dövləti, yəni İran işqal olunub, İran özü də həqiqətən işqal altındadır. Ona indi iradə istəyir, millət istəyir, qalxsın, o işqaldan qurtarsın. Yəni, öz müqəddəratında özü həll eləsin. Ümid edirik, hər halda mən dediyimiz kimi verilişimiz bir qədər qısa olacaqdır. Mən bu qədər, mən sizin hamınızı Allah'a tapşırıram. Bir daha dünya Azərbaycanlıların həmrəyi gün münasibəti ilə hər tək-təkinizi təbrik edirəm. Yeni ili, yəni miladi il tarixi ilə dəyişdi. 2015-ci ildəyik. Təbrik edirəm hər kəs üçün, yəni gözəl il olsun, düşərli il olsun. Bizim də hədəfimiz, məqsədimiz budur ki, ilk növbədə yəni bütün insanlar rifahda yaşasınlar, asayişdə yaşasınlar, əmnamanlıqda yaşasınlar, müharibədən, ölümdən, qırğından, qadadan uzaq olsunlar. Yəni hər bir insanı, insanın yəni istəyidir, hər tək-təkimiz yer istisnasız yer kürəsində bütün yəni millətlər üçün bu arzunu biz edirik. Amma öz millətimizə daha çox önəm vermək istəyirik. Yəni bizim ən önəmli elə bütün bunlarla bərabər bizim millətimizin istiqlaliyyətidir. Bizim millətimizin öz müqəddəratının özünün həllidir. Bizim millət buna layiqdir. Özü bir dövlət qursun, müstəqil bir dövlət qursun. Müstəqil dövlətdə yaşasın, millətinə rifah versin və bunu 100%, yəni mövcud sərvətləri ilə eləyə də bilər. O gün olsun inşallah ki, tezliklə bu haqq istəyə biz qovuşa bilək. Hamınızı Allaha tapşıram. Şənbə günü yenə də biz bərabər sizinlə olacağıq. Normal verilişimiz efirdə olacaq. Bağışlayın, bu gün verilişimiz bir qədər qısa oldu. Bilirəm, yəni deməyə sözünüz də var idi. Amma şənbə günü biz daha çox bu məsələlərlə bağlı yəqin ki, söhbətimiz olacaq. Sağ-salamat qalın. Hələlik.